Demək, onun barəsində təyin olunmuş həbs qəti imkan tədbirinin öz sağlığıyla əvəz olunması barədə vəsadət verilmişdi. Bir gün baxıldı o vəsadətdə və vəsadət təmin olunmadı. Yəni orada arqumentlərimizi geniş əks elətdirmişdik ki, nə üçün hesab edirik ki, indi mümkündür bu vəsadəti təmin eləməyə. İndi onları təkrar eləmək istəmirəm, çünki biz bu son mərhələ deyil. Biz ondan apellyasiya məhkəməsinə şikayət verəcəyik və apellyasiya məhkəməsi də baxacaq. Ona görə indidən o arqumentləri paylaşmaq hesab edirəm ki, düzgün olmazdı. İstintaq materialları yetirilir, iş materiallarından tanış olmağa başlamışdır. Mən mesaj almışam ki, demək istintaq yekunlaşıb, iş materialları ilə tanış olmaq olar. Belə ehtimal edirəm ki, yəqin ki, hansısa qrafik tutulacaq. Çünki iş materialları deyirlər olduqca böyükdür. 36 nəfərin işidir orada. Görünür ki, qrafik təyin edib dəvət eləyəcəklər. Dəvət eləyəndə də biz o iş materiallarla tanış olacaq. Yəni, sağlamlı durmuyor, məhkəməyə keçirildi. Yəni, fikirin tam rahat çəkildi, hazırlandı. Sağlamlığı normaldir. Ev dustaqdan varmaq itirəmişdi. Bu da ki, məhkəmə təmin etmədi. İndi apellyasiya şikayət təqdim edəcəyik. Hazırki dustaqlardan kənarda saxlanılır. Yəni biz öyrəndik boks olur. Məsələn mən salayətin daxilində deyiləm. Mən müdafiəçiyəm. Yəni ümumi boksdan kənarda saxlanılır. Bu nə məsələ? Mən bundan bağlı nəsə bir şey deyə bilmərəm. Çünki mənim salayət daxilində deyil. Oldu, sağ ol. Sağ ol.